Emir, azadlığa çıxacağını ümumiyyətlə gözləyirdin, yoxsa necə? Yox, gözləməyə aslında gözləyirdim, amma bu tərəzədə tez olmanı yox. Bugün Sabunçu rayon məhkəməsində Gəncə hadisələrinə görə mühakimə olunanlardan 4-ü azadlığa buraxılıb. Azadlığa çıxanlardan biri də Elmir Hüseynzadədir. Elmir Hüseynzadə ilə telefon bağlantısı yaradaraq onun məhkəmənin qərarı ilə bağlı fikirlərini öyrəndik. Elmir, azadlığa çıxacağını ümumiyyətlə gözləyirdin, yoxsa necə? Yox, gözləməyə aslında gözləyirdim, amma bu tərəzədə tez olmanı yox. Elmir, bəs sənin üçün indi bundan sonra planın nədir? Bəs neynəmək istəyirsən, nə etmək istəyirsən? İşimdə gücümdə olduğumda həyatım necə davam edir? Elmir, sən məhkəmələrdə də qeyd eləmişdin, özünü günahsız hesab edirdin. Həqiqətən də günahsız hesab edirsən özünü artıq azadlıqda? Mən özümü belə azad bir günə demişəm ki, mənim heç işlərim olmayıb, günahsızam yenə də. Bəs bundan sonra öz işində gücündə olmaq istəyirsən? Əlbəttə ki, mən işimdə gücümdə olacaq, olursa həqim var mənim. Elmir, bəs azadlığa çıxmağına görə kimə borclusan? Sən nəyin nəticəsində siz çıxdınız azadlığa? Anama, valideynlərimə. Jurnalistlərə. Jurnalistlərə. Elmir Hüseynzadənin atası Natiq Hüseynov kanalımıza müsahibəsində bu xəbərin sevindirici olduğunu deyərək əlavə edib ki, bu sevincin digər məhbus valideynlərinin də yaşamasını arzulayır. Bu hissləri Allah təala qalan valideynlərə də qismət eləsin. Və bir belə haqsızlıq mən biləm yerdə qalmamalıdır. Bizim uşaqlarımız hamısı azadlığa haqqlıdır. Cavan uşaqlar da hamısı. Bugün gözünüzün qabağında birini dəfn elədilər. Mən hələ də özümə gələ bilmirəm Allah haqqı. Bu valideynlərin ahnaləsinə baxsınlar. Heç nədən bir belə uşaqları doldurub ora bu zulmü valideynə vermək. Vallahi yaraşmaz. İnsana yaraşmaz belə bir şey. İnsanlığa yaraşmır bu. Axı bunlar günahsızdır. Bunu hamı bilir günahsızdır. Bir il, üç ay nəyə yatmışdılar bunları, hələ bizdə qaranlıqdır bunların hamısı. Bu, Allaha and olsun, mən fikirləşirəm, ərdən oturub fikirləşirəm. Görəsən, bu işləri, bu əməlləri törədənlərin balalarını bu vəziyyətə salsaydılar. Mən eləsəydim, əgər onların balalarını tutub beləsinə şəriyib salsaydım oraya, mənim haqqımda nə fikirləşərdi onlar. Mən elə boşa düşürəm ki, bir belə ki, bu hay-küylər qalxdı. Bu jurnalistlər, medyalar, mən bəri başlanamışsın öz təşəkkürümü bildirirəm. Onların sahəsində ən çox bu geniş dünya miqyasına çıxarıldı deyən artıq yavaş-yavaş deyəsən haqq qədalət yerinə qayıdır. Ancaq mən yenə də dövlətdən tələbim budur ki, bu uşaqlara bu işkəncələri verəm, bu şeyləri yaradanlar ki var, hamısı məsuliyyətə cəlb olunmalıdır.